Salam, hörmətli izləyicilərimiz, bir daha xoş gördüm. Sizləri bu gün sizlər üçün ekskluziv mənzilimizi, həyət evimizi sizlərə təqdim edirəm. Masazır qəsəbəsində prospekt yola 70-80 metr məsafədə gözəl bir yerdə Masazırın mərkəzində qəşəng bir ev təqdim edirəm sizə. 3 otaqlı, 5 daş kürsülü, zirzəmili, kupçalı, paket kupçalı həyət evimiz. Həyətinə rahat 4 maşın daxil ola bilir. Mərkəzi kanalizasiya, qazı, işığı, suyu, mərkəzi yola yaxın prospekt yoldur. Hörmət tanınmış prospekt yoldur. Bu evin xüsusiyyəti ondadır ki, evin qarşı tərəfinə obyektə salmaq olur rahatlıqla. 10 kvadrat, 20 kvadratlıq obyekt salıb 400-500 manat hər ay gəlir əldə etmək mümkündür. Qiymət çox sərfəlidir, paket kupçalıdır, şəxsi tikilidir, sadəcə restavrasiya olunub, indi satışa çıxır. Qiymət 95 min manatdan satışa çıxıb. Müştəri real olarsa əgər, qiymətli endirim olunacaq. Zirzəmi quru bir yerdədir. Qoşa daş, 4 dövrəmə qoşa daş, həyəti bax bu cür görürsünüz, böyükdür, həyət darvazası var. 4 maşın sərbəst daxil ola bilir həyətə. 3 maşın da daxil olar. Ətrafda geniş yerlərimiz də var. Evin kombi sistemi, qaz xətti, suyu, işığı, sayğacları, hər bir xətti mövcuddur. Evin içinə daxil oluruq. Evimiz yenicə təmirdən çıxır. Sadəcə təmizlik işləri qalıb. Bax, burada belə bir giriş hissəmiz var. Döşəmə isitməli, təbii ki. Sanitar qovşaq hissəmizdir. Bax, nəfəslikdən bilinir ki, qoşa daşdır. Quruducu yeri var, kanalizasiya, su, trapı var. Hər bir xətti mövcuddur. Buradan evimizə daxil oluruq. Böyük salon qarşılayır bizi, hörmətli izləyicilərimiz. Bax, bu cür işıqlı, böyük salon. Sadəcə evimiz yeni restavrasiya olunur. Geniş salondur, döşəmə laminatdır. Burada kiçik mətbəx yaradılıb. Qəşəng hər bir qaz xətti, kanalizasiya, su, işıq xəttinə kimi çəkilib. Yeri də döşəmədən isitməli. Bax, bu cür həyət evimizin qiyməti 95 min manat. Real müştərilərə endirim mütləq olunacaq. Bir yataq otağımız qəşəng formada. Qoşa daş, təbii ki, 4 tərəfdən. Burada bir otağımız. Yolun qırağı, bax, bura maşın xətti, piyada xəttidir. Bax, bu yol hissə rahat obyekt. Boydan boya sıralamaya qədər 500-600 metr məsafə var. İşıqlı yoldur, görürsünüz. Obyekt eləmək olar evi. Rahatlıqla bu evi alıb 1000 manat gəliri olan obyektlər salıb istifadəyə vermək olar. Qiymət 95 min manat, şəxsi evdir. Rahat 2 obyekt çıxartmaq olar buradan. Hardasa ay 1000 manata gəlir əldə etmək olar. Belə ki, şəxsi yaşam üçün evdir, alıb yaşaya bilərsiniz. Yolun qırağı, prospekt yolunun üzəri, tanınmış şəxsiyyətin adına olan prospekt. 95 min manat, 1,5 sotda yerləşir. Torpaq sahəsi 1 sotunda ev tikilib, onun ona böyük bir evdir, 3 otaqlı ev. Yaşam üçün gözəl, şəraitli bir ərazi, bir yer. Əsas prospekt yoldur. Qarşısında da tanınmış mega marketlər var. 1,5 sotda 3 otaq, 100 kvadrat yaşayış sahəsi. Qiymət isə 95 min manat. Real müştərilərə təbii ki, endirim olunacaq. Evin xüsusiyyəti ondadır ki, rahatlıqla obyekt salıb gəlir əldə etmək mümkündür. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.